Videonu izləməzdən əvvəl kanalımıza abunə olun və videonu bəyənin. Bildiriş butonunu aktiv edin ki, ən son xəbərlərdən məlumatlı olasınız. Zəngilan istiqamətində düşmənin kəşfiyyat diversiya qrupu məhv edilib. Noyabrın 2-sində Azərbaycan Respublikasının Zəngilan rayonu istiqamətində Ermənistan ilə dövlət sərhədində düşmənin növbəti təxribatının qarşısı alınıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Ermənistan ərazisindən bölmələrimizə hücum edərək dövlət sərhəddindəki əlverişli yüksəkləri ələ keçirməyə cəhd edən düşmənin kəşfiyyat diversiya qrupu zərərsizləşdirilib. Düşmən döyüş itkilərini və silah sursatlarını ərazidən ataraq geri qaçmağa məcbur olub. Kanalımıza abunə olun və videonu bəyənin. Bildiriş butonunu aktiv edin ki, ən son xəbərlərdən məlumatlı olasınız.